Salam, hər vaxtınız xeyirli olsun, əziz qonaqlar, müəllimlər, ziyalılar, burada şagirdlər də var. Hər birinizi salamlayıram və qeyd eləmək istəyirəm ki, Tovuz elində sizinlə görüşmək bizim üçün şərəfdir və xüsusi olaraq vurğulamaq istəyirəm ki, Beatrice Holding'in baş direktoru Ruhiyyə xanım Əliyevanın təşəbbüsü ilə sizinlə görüşmək qürur vericidir. Xoş gördük sizin hər birinizi. Əyubu kəndi bir qədər öncə də biz danışanda vurğuladıq ki, Azərbaycanda elm xadimləri, ədiblər yetişdirən bir kənddir. Ziyalıları ilə tanınan bir kənddir. Və mən istərdim ki, elə bu anda məhz Ruhiyyə xanım Əliyevanı dəvət edeyim, öz ürək sözlərini sizinlə bölüşsün və tədbirimizə davam edeyim. Ruhiyyə xanım, buyurun. Əziz müəllimlər, ziyalılar və tələbələr, hər birinizi xoş gördük. Əslində, biraz da həyəcanlıyam, çünki mən bu günləri hər zaman dediyim kimi öz cənnətimdəyim. Çox şadam ki, bugün sizlərin qarşısındayım. Bizim kəndimiz həqiqətən də çox nümunəvi bir kənddir. Hər zaman ziyalıları ilə seçilən bir kənddir. Mən öz kəndimlə çox fəxr eləyirəm. Ümumiyyətlə, mən Tovuzla fəxr eləyirəm. Tovuz adı gələndə mənim İçərimdə bir kəpənəklər uçur. Həyat bambaşqa olur. Rənglər çox gözəl olur. Çünki mən bu torpaqda doğulmuşam. Böyüyüb boya başa çatmışam. Bu kəndin orta məktəbini bitirmişəm. Burada mənim sevimli müəllimlərim var. Hər birinə dərin təşəkkürümü bildirirəm. Bizim kənddə hər il demək olar ki, ali məktəbə çox tələbələr daxil olur. Və sonra təbii ki, onların içərisində həkim yetişir, həkim olanı olur, müəllim olanı olur. Hətta bəzi dövlət orqanlarında çalışanlar da var. Mən demək istəyərdim ki, biz hər birimiz hər zaman müəllimlərə təşəkkür eləməliyik. Müəllimlərin dəyərini bilməliyik. Bilirsiniz, məktəb illəri elədi ki, uşaqlıq elədi də, ola bilər ki, çox şey biz dərk eləmirik. Amma yaş-yaşın üstə gəldikcə, insan həyatı dərk elədikcə, sən bilirsən ki, sənin üçün ailə və ailədən sonra müəllim heyəti çox önəmlidir, çox dəyərlidir. Müəllim adı gələndə biz ayaq üstə durardıq, indi də elədi. Mən buradakı şagirdlərə onu demək istəyərdim ki, ali məktəblərə daxil olacaqsınız inşallah. Böyük vəzifələrdə olacaqsınız, müəllimə işləyəniniz olacaq, yenə də deyirəm. Hətta professor olanınız da olacaq. Həmin zamanlarda yenə də müəllimlərinizi unutmayın. Hər zaman onların dəyərini bilin. Gözəl oxumaqla bərabər hər zaman onların hörmətini saxlayın. Müəllim adı çox müqəddəsdir. Çox dəyərlidir. Bunu yaş-yaşın üstə gəldikcə siz biləcəksiniz və çox elədiyiniz hərəkətlərdən pişman olacaqsınız, səhvlərdən. Bacarın kəndidən səhvlər eləməyəsiniz. Mən çox istəyirəm ki, bizim kəndin oxuyan şagirdləri daha da çox olsun. Əsas da qızlara buradan səslənirəm ki, qızlar heç nədən qorxmayın. Cəsarətli olun. Hər zaman oxumağı fikirləşin. Hər zaman kariyeranı fikirləşin. Ailə qurmaq hər zaman var, tələsməyin. İlk olaraq oxumaq, öz kariyeranızı qurmaq və öz ayaqlarınızın üstündə durmaq lazımdır. Mən təhsillə bağlı, burdan açıq-açığına deyəcəm, elmlə, təhsillə bağlı hər zaman sizlərin yanındayım. Mənim üçün elm, təhsil ilk növbədədir. Elmə verdiyim dəyəri bəlkə də həyatda heç bir şeyə vermərəm. Siz də hər zaman elmi üstün tutun, elmə dəyər verin, təhsil alın. Təkcə Azərbaycan dili Azərbaycanın tarixi mədəniyyəti deyil. Siz çalışın ki, xarici dilləri öyrənəsiniz. Çünki həyat artıq qloballaşıb. Xarici dil hər yerdə lazımdır. İstər rus dili olsun, istər ingilis dili, alman dili. Əgər fürsətiniz varsa bunlardan istifadə edin. Siz hələ çox gəncsiniz. Sizin hələ beyniniz çox təmizdir. Siz bunları qavraya bilərsiniz.
Siz eğer karşınıza məqsəd qoysaz, her biriniz buna nail ola bilərsiniz. Yenə də öz müəllimlərimə, burada oturan ziyalılara təşəkkür edirəm. Var olun deyirəm. Çox sağ olun deyirəm. Mənim rəhmətli atam hər zaman öz kəndi ilə fəxr eləyirdi. Öz ziyalıları ilə fəxr eləyirdi. Allah onun ruhunu şad eləsin. Allah bütün ölənlərimizə rəhmət eləsin. Kəşki o da durardı. Bugün bir ziyalı kimi o da burada olardı. Amma çox təəssüf olsun. Bir daha sizlere teşekkür ederim ki görüşüme geldiniz, benimle oldunuz. Teşekkür ederim. Sağ olun. Açılış eləyəndə istedim çok kısa danışım. Ruhiyyə xanım bax belə öz müəllimləri ilə doğulduğu, boya başa çatdığı kəndlə bağlı fikirlərini rahat desin. Bir tozlu olarak mənim üçün də şərəfdir burada çıxış eləmək və bu tədbirin aparıcısı olmaq həmçinin. Biz bir qədər öncə də vurğuladım, Əyublu kəndi ilə bağlı ən böyük kəndlərdən biri də Azərbaycanda. Bilirsiniz, burada həm ziyalılar bunu daha gözəl bilir. Hər zaman öz elm xadimlərindən seçilən, ziyalılarından seçilən, sözü özü olan bir kənddir. Və mən istəyirdim ki, söz demək üçün İsa müəllimi dəvət edeyim. Hamınızı ürəkdən alqışlayıram. Belə bir gözəl tədbiri təşkil edibsiniz və məni də buraya dəvət edibsiniz. Ömrümün 93-cü ilini yaşayıram. Balaca məsələ deyil. Əgər orta məktəbi qurtarıb ixtisas seçmək lazım olsa, yenə də müəllimliyi seçərdim. Mən hər sinifə girəndə qoşa ulduz tək, neçə göz dillənir üzümə mənim. Baxışlar məsumdur, şuurlar kövrək, inamlar bağlıdır sözümə mənim. Tək bircə anımı hədər keçirsəm, gör neçə ömürdə boşluq yaranar. Tək bircə nöqtəni dolaşıq desəm, gör neçə ürəyə ləkəsi qonar. Bəli, müəlliməm, şərəf dirişim, günəş şüasıyam, sərin mühəm mən. İnsanlar üçündür gönül ateşim. İnsan taleyinə cavab deyəm mən. Müəllimlərin adına hamınıza. Çox təşəkkür edirəm, minnətdaram. Bizim üçün şərəfdir sizi görmək, sizi eşitmək. Müəllim öyüd nəsihəti, müəllimlik müqəddəsdir. Və mən deyərdim ki, Səməm, sizin timsalınızda bu müqəddəsliyi biz hiss eləyirik. Və ümumiyyətlə, Azərbaycan xalqının hər zaman ziyalılara ehtiyacı olub. Sizin kimi şəxsiyyətlərə, sizlər bizi yetişdirirsiniz. Sizlərin olmağı, var olmağı, Azərbaycanın gələcəyinin var olmağıdır. İqtisadiyyatının güclü olmağıdır. Sizlər yetişdirirsiniz hər birisini də, hər bir kəsi. Əllərinizdən öpürük, var olasınız. Allah sizə ömür versin. Siz olduqca da gənc nəsil daha yaxşı yetişəcək. Var olasınız. Əyüblü kəndi, qədim aşağı Əyüblü kəndi vaxtı ilə region üçün bir təhsil mərkəzi olubdur. Bizim 1921-ci ilə qədər təhsil verən evlərdə məktəblər olub. Amma dövlət məktəbi kimi 1921-ci ildə köhnə qonaq evi, dəmir yolun qırağındakı bir qonaq evi var idi. Orada məktəb açılıb, 21-ci ildə fəaliyyətə başlayıb. Yəni 100 ili keçdi ki, o məktəbin 100 illik tarixi. Və məktəbin şagirdləri qonşu kəndlərdən yığılma olub. Düyəri kəndindən, Alaköl kəndindən, Dönük Qırxıldan, Düz Qırxılının əksər elm doktorları, elmlər namizədləri bizim məktəbi qutarmış adamlardır. Biz məktəbdə güşədilərdirdik. Yarıdan çoxsu Düz Qırxılının elm xadimləridir. Yəni bizim kəndin təhsil mərkəzi bu region üçün mərkəz olub. Bugün də yenə aşağı bilir məktəbləri elə mərkəz məktəblərdəndir. Məktəb təhsil ocaqlarıdır. Eyni zamanda təkcə təhsil ocağı yox, iqtisadi mərkəzdir. Bəzi yerlərdə deyirik biz, o insanlar üçün də maraqlı gəlir bu fikir. Bura elə bir ki, bizim kənd regional mərkəzdir. Yeganə Respublikada mərkəz kənddir ki, buraya minlərlə hər gün fəhlə gəlir. Yəni, iqtisadi baxımdan dolanış üçün gələn. Bəziləri məskunlaşır, qalırlar və elə bizim məktəblərdə də təhsil alırlar. Məktəbimizin təhsil tarixində çoxlu elmlər doktorları, elmlər namizədləri, akademi üzvləri yetişibdir. Təkcə öz kəndimizdən yox, region ərazisindən. Hamısı bizim məktəbləri bitiriblər və bugün də təhsil ənənələri davam edir, yaxşı etibarlı əllərdədir, yaxşı müəllimlərimiz var və o tədrisə aparırlar.
Çok sağ olun ki bizim təhsil işçiləri üçün belə bir görüş təşkil edibsiniz. Mən də bütün təhsil işçiləri adından minnətdarlığımı bildirirəm, sizə təşəkkür edirəm. Doğrudan müəllimlik sənəti gözəl sənətdir. Ulu öndərimiz nə demişdi? Mən müəllimdən yüksək ad tanımıram. Şəxsən mən müəllim olmağımla fəxr edirəm. Mənə desəydilər ki, sən yenidən həyata qayıdıb, hansı sənəti seçərdin? Yalnız və yalnız müəllimliyi. Bir dənə haçıya çıxın. İndi bəzi adam deyir ki, müəllimdir də. Mən bir dəfə dişim ağrıyırdı. Getdim diş həkiminin yanına, xeyli növbə var idi. İndi siz təsəvvür edin ki, məktəbdən çıxıb getmişəm, o vaxt işləyirdim. Diş həkimi orada məni gördü, tez maskasını çıxartdı. O növbədə olanlara dedi ki, üzr istəyirəm, mən hamıdan qabaq müəlliməmi qəbul edəcəm. Bu mənim üçün dünyanın ən gözəl nemətidir, düzdürmü? Ona görə də bu cavan müəllimlərə arzu edirəm ki, bu müəllimlik adını yaxşı qorusunlar, uşaqlarımızla yüksək bal toplasınlar, ali məktəblərə daxil olsunlar və biz də onlardan fəxr eləyək. Siz də çox sağ olun ki, bu tədbiri təşkil elədiniz, bizi müəllimlərlə görüşdürdünüz. Çox sağ olun. Mənə təşəkkür edirəm, sizə minnətdarlığımı bildirirəm. Bizim, sizin kimi müəllimlərə hər zaman ehtiyacımız var. Bugün Azərbaycanın zəfərində də, uğurunda da, yetişən ən layiqli övladlarının hər birinin o qəlbində olan vətənpərvərlik sevgisindən döyüşkən ruhuna qədər hamı sizə borçludur. Hörmətli və dəyərli qonaqlar, başda Rüya xanım olmaqla hər birimizə təşəkkür edirəm. Ulu öndərimizin belə bir müdrik kəlamı var, təhsil millətin gələcəyidir. Və bugün sizin bu kəlama dəyər verdiyiniz üçün sizə xüsusi bir minnətdarlıq edirəm. Əyəpulu kəndində 4 tam orta məktəb var. 2100 nəfərə qədər şagird təhsil alır. Və mən inanıram ki, gələcəkdə bunların yaxşı təhsil almağında sizin də rolunuz olacaq. Hər birinizi xoş gəlmişsiniz deyirəm. Söz verdiyiniz üçün də təşəkkür edirəm. Və qarşıdan gələn hər birinizi Noruz bayramı ürəkdən təbrik edirəm. Neçə gözəl, xoş bayramlar qeyd edirəm. Və bu il azad bir Azərbaycanda bu bayramı qeyd elədiyimiz üçün çox xoşbəxtlik hiss edirəm. Təhsil işçisi olaraq belə bir şey ifadə eləmək istəyirəm. Son dönəmlər təhsilə ayrılan diqqət və qayğını demək istəyirəm. Və deməli, son 5 il ərzində bölgələrdə savadlı kadrların üzə çıxarılması, istedadlı şagirdlərin üzə çıxarılması üçün bir neçə tədbirlər görülür. Və bunların ən böyüklərindən biri bölgələr üzrə regional təhsil idarələrinin yaradılmasıdır ki, həqiqətən də ucqarlarda çalışan çox istedadlı, çox savadlı müəllimlərimiz var, onları ortaya çıxardır. Gənc kadrların vəzifəyə gətirilməsi üçün çox böyük işlər görülür. Bu, təhsilin son dönəmlərdə inkişafı üçün çox böyük bir addımlardır. Bundan əlavə, qeyri-təhsil sektorlarının da təhsil üçün ayırdığı zaman, dəstəkləyici mühitin yaradılması təhsilin inkişafına ayrılan xüsusi ekstra bir vəziyyətdir ki, bunun üçün sizə təşəkkür edirəm. Məsələn, ətrafdan, dediyim kimi, təhsildən kənardan belə bir mühitin yaradılması şagirdlərin həvəslənməsinə, cavan kadrların işinə daha həvəslə yanaşmasına köməklik göstərir. Buna görə həqiqətən təşəkkür edirəm. Düşünürəm ki, burada artıq oturan şagirdlər bugünləri, belə deyək, hər məktəbin ən yaxşı öndə olan şagirdlərini gətirmişik. Düşünün ki, artıq bu tədbir bütün məktəblərdə səs alır və gələcəkdə bunların sayı daha artıq olacaq. Daha çox sayımızı artırmağa çalışacaq. Gəl, bu cür tədbirlərdə biz də iştirak edək, biz də iştirak edək. Ona görə bu həqiqətən çox dəstəkləyici bir mühitdir. Buna görə çox təşəkkür edirəm. Əziz müəllimlər, siz sevgi aşılayırsınız, siz məhəbbət aşılayırsınız, siz mərhəmət aşılayırsınız. Sizin sayənizdə gözəl övladlar yetişir. Məhz ən zərərli vərdişlərdən qıraq durub ölkənin inkişafına imza atan şəxslərdir bu şəxslər və mən sizin hər birinizin yaxşı tanıdığı, sizin əlinizdən su içən, təhsil alan və hər zaman ən yüksək nəticələri ilə seçilən Müşfiq Abbasovu dəvət eləmək istəyirəm. Müşfiq mən, buyurun. Məclis başlamamışdan qabaq, mən öz müəllimlərimi görəndə həyəcanlandım. Şəfqə müəlliməni, Nəzakət xanımı, Kifayət xanımı, mənim sona müəlliməm burada iştirak edir. Heç ümumiyyətlə, mən generalların qabağında həyəcanlanmırdım, amma müəllimlərimi görəndə bir anlıq həyəcanlandım. Bu deməkdir ki, müəllim elə bir qüvvədir ki, yəni şəxsin həyatda yetişməyində ən böyük əmək olan qüvvədir. Birinci onun valideynləridir, sonra müəllimləridir. Bu gözəl tədbiri təşkil etdiyinə görə mən Ruhiyyə xanıma öz dərin minnətdarlığımı bildirirəm. Ruhiyyə xanım ümumiyyətlə, hətta vətən müharibəsi başlayanda mən onunla bir yerdə olmuşam,
o keçirdiyi hisləri, həyəcanlarını, mən hamısını bunların yaxından görmüşəm. Və əgər xatırlayırsınızsa, vətən müharibəsindən qabaq ermənilərlə bizim ən böyük konfliktimiz elə birinci Tovuzda başladı və həmin vaxtı o yox idi burada, Türkiyədə idi. İnanın ki, əlində imkan olsaydı, özü silah götürüb gedib döyüşərdi. Bunu mən bu misalı ona görə gətirirəm ki, Ruhiyyə ümumiyyətlə birinci öz xalqına, millətinə bağlı adamdır. Ən böyük bağlılığı da Tovuzadır. Tovuz adı gələndə bu adamın hissləri də dəyişir, həyəcanı da dəyişir. Və özün də dediyi kimi, son vaxtlar xüsusilə təhsilə çox böyük önəm verir. Burada bizim müəllimlərimizlə bərabər şagirdlər əyləşib və o özü mənə təklif elədi ki, belə bir tədbiri təşkil eləyək. 2 nəfər yüksək bal yığmış tələbəni o mükafatlandıracaq. İndi baxmayaraq ki, o tələbələrin özləri yoxdur, təhsillə bağlı olar, Bakıdadılar, valideynləri buradadır və digər şagirdlərimizi də həvəsləndirəcək. Əslində qalanda bu xırda hədiyələrin mahiyyəti çox böyükdür. Bu bizim təhsilimizə, elimizə, obamıza Ruhiyyə xanımın verdiyi qiymətdir. Mən buna görə, əziz bacım, sənə təşəkkür edirəm ki, sən öz kəndinə, öz elinə, obana bu dərəcədə bağlısan. Bu, yəni, tərif mənasında deyilən sözlər deyil. Məni tanıyanlar bilir, bir Allahım şahiddir ki, mənim sözlərim tam səmimidir. Bizim indi Bakıda kəndimizi təmsil edən ziyalılar var. Başda İbrahim Zeynalov olmaqla, Elman doktor olmaqla, İlqar doktor olmaqla. Bilirsiniz, yaxşı adam hər yerdə yaxşıdır. Yaxşı adama ləkə yapışmaz. Onu, o quru palçığı necə divara atırsan, ona dəyib yerə düşür. Burada da oturan müəllimlərin hamısı sayılıb seçilən müəllimlərdir. Və burada mən öz həm yaşıtlarımdan deyim, Xaliq müəllimi görürəm, Amil müəllimi görürəm, Alim müəllimi. Biz bilirik ki, siz kəndin evlatlarına çox yaxşı təhsil verirsiniz. Təhsil də bizim xalqın gələcəyidir. Bir millətə əgər məhv eləmək istəyirsənsə, onun mədəniyyətini təhsilin əlindən al. Biz də istəyirik ki, bizim kəndimiz o qədər belə qabağa geçsin ki, biz həmişə baxaq öz kəndçilərimizlə fəxr eləyək. Nəzakət xanım, sizə təşəkkür edirəm. Şəhqə xanım, sizə təşəkkür edirəm. Kifayət xanım, Rəna müəllimə və burada əyləşən bizim gənc müəllimlərimizə, o cümlədən pensiyada, təqaüddə olan kişi müəllimə, Mail müəllim buradadır, Abbas müəllim buradadır. Bunlar hamısı bizim kəndin ziyalılardır. Biz sizlə fəxr edirik. Əziz müəllimlər, sizi bağrımıza basırıq. Hər birinizə uzun ömür, can sağlığı, xoşbəxtlik arzulayıram. Təşəkkür edirəm hər birinizə. Əziz şagirdlər, hörmətli müəllimlər, dəyərli tədbir iştirakçıları, hər birinizi salamlayıram. İlk öncə vurğulayıram ki, doğrudan da 11 ayın sultanı olan Ramazan ayında bütün Azərbaycanımızı, Türk müsəlman dünyasını bu ay münasibəti ilə, qarşıdan gələn bayram münasibəti ilə təbrik edirəm. Ruhiyyə xanım başda olmaqla bütün kollektivə öz təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar ki, Əyüblü kəndində 4 orta məktəbin müəllim-şagird kollektivinin bir qismini, yəni burada bir araya gətirə bilmişik və tanışlıq da bugünə qismət imiş. Sizləri hər zaman televiziyadan, YouTube-dan, sosial şəbəkədən izləyirik. Sizin necə də bir humanist insan kimi insanlara, cəmiyyətə baxışınızı görürük və şirkətinizə də uğurlar arzulayırıq. Arzu edirik ki, şirkətiniz gələcəkdə böyük layihələrdə bulunsun, dövlətimiz üçün, cəmiyyətimiz üçün, rayonumuz və kəndimiz üçün ən uğurlu addımlardan birini atsın. Biz əvvəl belə yığıncaqlar keçirmirdik. Keçirsək də belə həvəssiz keçir. Çünki bizim torpaqlarımız işğal altındaydı. İndi bütün bir Azərbaycanın nümayəndələri kimi həm şagirdlərimizlə, həm yetirmələrimizlə, həm müəllim yoldaşlarımızla ürək dolusu yığışıb danışa bilirik. Çox sağ olsun Ruhiyyə xanım. Müşfiq mənim arzularımın elə bir ki, əksidir. O vaxt mən hüquqşünas olmaq istəyirdim. Dedim, Müşfiq, mənim arzularımı sənin yerinə getir. Həm Tahirə, həm də Müşfiq. Bunlar mənim arzularımdır. Çox sağ olsunlar. Onlar bizə dəyər verdiklərinə görə. Düz Ruhi xanıma dərs deməmişəm, amma onun bacılarına, qardaşına dərs demişəm. Mənim şagirdlərimlə mən həmişə fəxr eləmişəm. Yenə də fəxr eləyirəm. Sizi görüb, daha da ürəyim dağa dönür. Çox sağ olun, bizə dəyər verdiyinizə görə. Biz də bugünkü gündə
sizi bütün buraya yığışan isə müəllim də bizim qocamı müəllimlər, mənim müəllimim olub. Müəllimlərimizi, müəllim yoldaşlarımı, şagirdlərimi, buraya yığışan şagirdləri bu bayram, həm Ramazan bayramı münasibəti ilə, həm Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Onlara bahar təravətli ömür arzulayıram. Arzulayıram ki, sağlam həyat, birinci sağlamlıqdır. Sağlam həyat sürsünlər və bahar təravətli ömür sürsünlər. Siz də ən yüksək zirvələrdən səsiniz gəlsin, Ruhi xanım. Müşfiq, istəyərəm ki, ən yüksək zirvələrdə sizi görürüm. Çox sağ olun, bizə dəyər verdiyinizə görə. Sağ olun. Ruhi xanım, sizin belə bir tədbir təşkil eləməyiniz, yəni biz məktəflərdə şagirdlərin, müəllim kollektivinin daha da həvəsləndirici bir yönəmdə irəliləməsi üçün böyük bir addımdır. Həm müəllimlərimlə, həm şagirdlərimlə fəxr edirəm ki, bir məclisdəyəm. Çox yaxşı ki, bugünkü gündə Ruhi xanım kəndimizi, elimizi, obamızı yadından çıxartmayıb, unutmayıb. Bugünkü gün bizdə vaxt ayırıb gəlib, bizim çox xoş olan bir məclisdə bizlə bir yerdədir. Arzu edirəm ki, belə tədbirlərimizin sayı çox olar, bir yerdə yaxşı işlərimiz olar gələcəkdə. Ümid edirəm ki, şagirdlərimizin də səsi həmişə yüksəklərdən gələr, biz də onlarla fəxr edərik. Necə ki, Ruhi xanımın dediyi kimi, yaxşı vəzifələrdə iştirak işləyərlər, üzümüzü ağ eləyərlər, biz də onlarla həmişə kim fəxr edərik. Çox sağ olun. Ruhi xanım, çox sağ olsun ki, bizim kəndimizin ziyalılarına qiymət verir, gələcəyimiz olan şagirdlərimizə dəyər verir. Mən Musayeva Nuray Vasif qızı 10-cu sinifdə oxuyuram. Hörmətli Ruhi xanım, əziz müəllimlər və şagirdlər, hamınızı xoş gördük. İlk öncə hər birinizi Azərbaycan xalqının qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Eyvaz Bayramov adına tam orta məktəbin çalışqan şagirdləri adından Ruhi xanıma bizlərlə vaxt ayırıb görüşdüyü üçün təşəkkürümü bildirirəm. Məktəbimizin tədbirdə iştirak edən şagirdləri adından sizləri əmin edirəm ki, gələcəkdə yüksək bal toplayıb ən yaxşı ali məktəblərə qəbul olub xalqımıza xidmət edəcək. Diqqətinizə görə çox sağ olun. Mən Müşfiq müəllimin atasıyam. Özümü qoy təqdim edeyim, tanıyın. Hamılıqca buraya xoş gəlibsiniz. Həmişə belə yığıncaqlarda can sağlığından oturasınız, iştirak edəsiniz. Bu günləri Ruhi xanım öz yerinə, obasına gəlib burada yığıncaq keçirir, tədbir keçirir. Ona da can sağlığı arzu edirəm. Həmişə belə buraya xoş niyyətlərdən, xoş fikirlərdən gələsiniz. Ruhi xanım bir sıra çox ailələrə çox kömək edib, xeyir edib, yardım edib. Şəhid ailələrini eləyib, qazilərimizi eləyib, müəyyən ehtiyacı olan ailələrə həmişə kömək edib. Ruhi xanıma can sağlığı arzu edirəm, uzun ömür arzu edirəm, sağ olsun, yaşasın. Hamınıza da can sağlığı arzu edirəm, sağ olun. Sahib İskəndər Avanına tam orta məktəbin 8-ci sinifinin şagirdiyəm. İlk öncə mən başda Ruhi xanım olmaqla bu tədbirdə iştirak edən hər kəsə sonsuz təşəkkürlərimi bildirirəm. İstəyirəm ki, hər bir şagird 7 ayında çalışsın, yəni öz xəyalları uğrunda. Və deyə bilərəm ki, yəni bu qədər deyə bilərəm. Yəni hər kəsə təşəkkürlərimi bildirirəm bir də olmaqla. Getmə. Deyir, xəyalları uğrunda çalışmalıdır. Mən bilmək istəyirəm ki, sənin xəyalların nədir? Mənim xəyalım 3-cü qrupdur, lakin yəni tam dəqiq seçməmişəm. Amma bir çox ixtisaslar ola bilər. Məsələn, beynəlxalq münasibətlər ola bilər, hüquqşünaslıq və yaxud da digər ixtisaslar ola bilər. Mən tarix fənn üzrə deməli finalistiyam və ilk turda 95 balla rayon üzrə birinciliyə çıxmışam. Maşallah, bravo, təbrik edirəm. Müəllimin kim o? Tarix müəllim Şəms müəllim olub və bir də xarik müəllim olub tarix müəllimlərim. Şagirdlərimə, ümumiyyətlə bütün şagirdlərə demək istəyirəm. Hansı ki, siz burada necə həyəcanlısınız? Görün, biz necə həyəcanlıyıq. Çünki sizin burada müəllimlərinizin müəllimləri oturubdur. Yəni, gerçəkdən də bizim üçün çox çətindir. Mən onu da demək istəyirəm, tarix müəllim olduğum üçün biraz tarixi arşivə çıxın və əlaqələndirim. İkinci Dünya Müharibəsində də nəhəng Almaniya, nəhəng Fransanı 44 günə təslim etdi. Bizim də Ali Baş Komandan başda olmaqla, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Bizim də ordumuz 44 günə Ermənistənin dizini yerə qoydu. Və mən illərlə sosial şəbəkədə də izləyirəm və
Ruhi xanım həmişə öz dəstəyini əsirgəmir, tədbirə keçirdər, onlara öz tövsələrini, məsləhətlərini veribdir. Çox sağ olsun. Bu, onun təsirə verdiyi diqqətdir. Və də Müşfiq müəllim, çox sağ olsun. Qeyd elədi, amma yenə qeyd eləm. Böyük vətən müharibəsində də dəstəyini əsirgəmədi. Deməli, Ruhi xanım həm təhsili sevir, həm də vətənpərvərdir. Və buna görə xahiş eləm, elə onu alqışlayaq. Təşəkkür edirəm. Məclisi təşkil edən, təşəbbüs göstərən, burada iştirak edən, hər bir kəsə təşəkkür edirəm, hər bir kəsə can sağlığı arzulayıram. Arzu edirəm ki, şagirdlərimiz müəllimlərindən 150 qazansın, bunu arzulayıram. Təşəkkür edirəm diqqətiniz üçün. Çox sağ olun. Mən Babayeva xanım, Mahir qızı. Sahib İskəndorov adınat, Əyublu kənd tam orta məktəbinin şagirdiyəm. İnşallah düşünürəm ki, Ruhiyyə xanım kimi biz də böyük imzalara uğur atarıq. İnşallah kəndimizin başını həmişə ucaz tutarıq. Mənə söz verdiyiniz üçün hamınıza çox təşəkkür edirəm. Nə istəyirsən, hansı sahəni istəyirsən, inkişafını nədə görürsən? Olar. Mən əsasən humanitar fənlər üstünlük tutmuram. Əslində mənim riyaziyyatım çox güclüdür. Özümü tərifləmək istəmirəm. Amma ki, birinci qrupa hazırlaşıram. Kompüter mühəndisliyi. Özünə görə alqışlayıram səni. Kompüter mühəndisliyini istəyirəm. Kompüter mühəndisliyi bu dövrdə elə bil çox inkişaf etdiyinə görə texnologiyalar. Onda çox istifadə olunur. Bir də Neft Akademiyasını istəyirəm. SOKAR-da işləmək istəyirəm. Müəllimin ən sevindiyi halı odur ki, onun məsulu olsun. Mənim şagirdimdir Ruhi xanım. Uzun müddət dərs demişəm. Anasından bir ixtisas yoldaşıyıq. Mən burada şahidlər üzünü tuturam. Deyirəm ki, siz buradakı müəllimləri görün. Hər birinizə müvəqqətlər arzu edirəm. Çox sağ olun. Minnətdaram ki, siz bizi təqdim elədiniz, bizi əziyyət çəkdiniz. Sizə gözəl müvəqqətlər arzu edirəm. Mən siz televizorda çıxış eləndə sevinirəm ki, bizim məsulumuzdur. Var olun. Bizim məsulumuzdur. Müəllimin ən gözəl hədiyyəsi onun şagirdləridir. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Marzoğluya da minnətdarımı bildirirəm. Var olun. Çox sağ olun. Bu gözəl gün üçün Ruhiyyə xanıma təşəkkür edirəm. Çox sağ olun. Mən Eyvaz Bayramov adına tam orta məktəbin 9-cu sinif şagirdiyəm. Başda Ruhiyyə xanım olmaqla digər müəllimlərimə də çox-çox təşəkkürlərimi bildirirəm. Belə bir tədbir hazırlayaraq bizi ruhlandırdığı üçün də çox-çox minnətdarlığımı bildirirəm hər kəsə. Bəs arzularınız, istəklərin üçün? Özüm 4-cü qrup şagirdiyəm. İnşallah həkim olmağı arzulayıram və hər kəsə də bütün arzularını gerçəyə eləməyi ümid edirəm və diləyirəm. Hər kəs öz arzularının dalından geçsin. İnanıram ki, hər kəs qəbul olar. Tədbirdə iştirak edən hər kəsi salamlayıram. Həm valideyn kimi, həm şagird kimi, həm müəllim kimi. Və sizi bu gözəl mübarək ayda Ramazan bayramı münasibəti ilə, qarşıdan gələn Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Həmçinin Əyyublu kənd bir nömrəli tam orta məktəbin adından təbrik edirəm və bu gözəl şəraiti yaratdığınıza görə, elimizə, obamıza, təhsilə qiymət verdiyinizə görə Ruhiyyə xanım sizə çox sağ olun deyirəm. Və sizin işlərinizdə müvəffəqiyyətlər arzulayıram. Deyirlər ki, atalar məsələdə aslanın erkəyi dişsizi olmaz. O məsəl elə yerinə düşür. Bizim elin, obanın təkrarçılığı olmasın. Həqiqətən çox gözəl ziyalılar olubdur. O ziyalıların hər biri bizim üçün baş ucalığıdır. Arzu edirəm ki, bu baş ucalığı gələcəkdə şagirdlərimiz davamlı şəkildə davam etdirsinlər bütün şagirdlərə. Uğurlar arzulayıram. Bütün müəllimlərimizə çox sağ olun deyirəm, təşəkkür edirəm. Mən də bütün qonaqları salamlayıram. Ruhiyyə xanım, sizə çox sağ ol deyirəm və bütün bu şagirdlərin hər birinə tələbə olmaq arzulayıram. Ruhiyyə xanımın hər kəsə, burada olan hər kəsə hədiyyələri olacaq.